Sponsor: Baku City Hospital. Sponsor: Uzman ürək damar cərrahı Arzu Vahidoğlu. Qadınlar arasında ən çox rast gəlinən onkoloji xəstəliklərdən biri süd vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital'ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə televiziyasının birgə layihəsi olan can sağlığı verilişi efirdədir. Bugün biz uşaqlarda tiklər, enurez və nitq ləngiməsi haqqında söhbət aparacağıq. Qonağımız Baku City Hospital'ın həkimi, uşaq nevroloqu Elşən Qarayevdir. Xoş gəlibsiniz, doktor. Xoş gəlib. Və söhbətə keçməzdən öncə bir elanı diqqətinizə çatdırıq. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Həkimlə əlaqə saxlamaq üçün 050 742 22 33 nömrəsinə zəng etmək olar. Baku City Hospitalda uroloq-androloq Mir Hikmət Qiyasov tərəfindən icbari tibbi sığorta ilə böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Həkimlə əlaqə saxlamaq üçün 050 662 69 92 nömrəsinə zəng edə bilərsiniz. Gastroenteroloq-hepatoloq Türkan Alyarova Baku City Hospitalda qastritlər, refluks xəstəliyi, köp, həzimsizlik, mədə və 12 barmaq bağırsaq xoraları, virus hepatitləri, babasil düyünləri, qıcıqlanmış bağırsaq sindromu da daxil olmaqla bir sıra xəstəliklərin müalicəsi ilə məşğul olur. Həkimlə əlaqə saxlamaq üçün 055 242 1542 nömrəsinə zəng etmək olar. Ümumiyyətlə, tik nədir? Və hansı uşaqlarda yaranır? Tik bütün uşaqlarda yarana bilər və rast gəlinməsinə görə daha çox oğlanlarda, qızlardan daha çox görsənir. Tiklər adətən müxtəlif sinir-psixoloji problemlərin sonrası görsənən bir rahatsızlıqdır. Daha çox yaranmasında psixoloji faktorların, ailədə olan müxtəlif xoşa gəlməz psixoloji durumların təsiri vardır. Tiklər adətən özünü əzələ sıxılması ilə göstərən qeyri-iradi hərəkətlər kimi xarakterizə olunur. İki cür tiklər olar, vokal və motor tiklər dediyimiz tiklər. Motor tiklər adətən uşaqda göz qırpma, qaş oynatma, çiyin atma, baş və boynu sirkələmə, bu kimi ağız buzağını büzmə, bu kimi hərəkətlərlə özünü göstərər. Vokal tiklər isə səs çıxarmalarla, müxtəlif səs çıxarmalarla özünü göstərir. Bu, sanki öskürmək kimi, asqırmaq kimi, boğaz təmizləmək kimi bir səs ola bilir. Bəzən sanki bir it hürməsini xatırladan bir səs çıxara bilir. Bəzi mürəkkəb vokal tiklərdə uşaq başqasının sözlərini təkrarlayır, yaxud öz sözlərini təkrar-təkrar işlədir və yaxud müxtəlif ədəbsiz sözlər işlədir danışığında. Bunlar vokal tiklərin əlamətləridir. Doktor, pis söz danışmaq da tik sayılır? Bəli. Yəni, deyək ki, heç bir səbəb yoxdur. Ailədə deyək ki, uşağa söhüş örgüdən də yoxdur, amma birdən görsən uşaq bir ədəbsiz sözlər danışır. Vokal tiklərdə görsənən bir haldır. Əlbəttə, yanaşı digər tiklər də araşdırılmalıdır. Yəni, bir tək söhüşü tikə aid etmək olmaz. Əgər uşaqda həm motor, həm vokal tik bir yerdə görsənərsə, bir ildən artıq davam edərsə, biz buna Tourette sindromu deyirik. Tourette sindromunda tiklərlə yanaşı müxtəlif psixoloji problemlər də görsənə bilir. Diqqət əksikliyi, hiperaktivlik sindromu, obsesiv-kompulsiv pozuntu və başqa buna bənzər psixoloji hallar da görsənə bilir. Tikləri bəzən başqa xəstəliklərlə qarışdıra da bilirlər. Bu ola bilər xareya dediyimiz hərəkət pozuntusu, müxtəlif allergik xəstəliklər, əzələ spazmı, distonik hərəkətlər, bəzi epileptik halları tiklərlə qarışdıra bilirik. Ona görə bunlar normalda bir həkim mütəxəssis tərəfindən dəyərləndirilib, düzgün diaqnoz olunmalıdır.
Tiklərin diaqnostikasında əslində hər hansı bir müayinə tikləri diaqnostika etmək üçün çox vaxt gərək olmur. Deyək ki, bir MRT və yaxud bir EEG tik diaqnoz etməz. Bu, sırf klinik şikayət əsasında qoyulan bir diaqnozdur. Amma həkimin əlbəttə digər bir xəstəliklərlə şübhəsi varsa, onları diferensiya etmək istəyirsə, müxtəlif nevroloji digər müayinə üsullarına müraciət edə bilər. Biz hər zaman valideynlərdən istər tik olsun, istər hər hansı bir qeyri-adi bir hərəkət görərlərsə uşaqlarında, onun bir video görüntüsünü istəyirik. Bu, epileptik bir hal da ola bilər, tik də ola bilər və yaxud başqa psixoneoloji narahatlıqlar da ola bilər ki, uşaq hansısa bir qeyri-iradi hərəkətlər nümayiş etdirir. Bunların bir videosunu istəyirik. Biz videonu görərkən əksər halda problemin nə olduğunu bilirik və ona bağlı yanaşma edirik. Bəzən tikləri yanlış olaraq vərdiş kimi qəbul edir valideyn ki, uşaq bu uşağın vərdişidir sanki. Deyək ki, hansısa bir göz qırpma və yaxud çiyin oynatma bir vərdiş kimi qəbul edir. Və bunun vərdiş kimi qəbul olunması müalicəni uzada bilər. Yəni, vərdiş kimi qəbul edir, həkimə gec müraciət edir və əlbəttə nəticələr də yaxşı olmur o zaman. Digər bir tərəfdən, tiklərə görə uşağı bəzən danlamaq, tənqid etmək kimi hallarla rastlaşırıq, bunlar yol verilməzdir. Doktor, onunla bağlı sizə ayrıca suallarım olacaqdır ki, əgər uşaqda bir tik varsa, valideynin doğru yanaşması nədən ibarətdir? Övladımda tik var deyən izləyicilərimiz bizə müraciət etdikləri zaman adətən bu sual verirlər ki, tik ilə bağlı biz kimə müraciət edək? Bir uşaq nevroloquna yoxsa bir psixologa? Kimə müraciət etmək lazımdır, doktor? Bu işlə həm uşaq nevroloqları, uşaq psixiatrları məşğul olurlar. Yəni, həm uşaq nevroloquna, uşaq psixiatrına müraciət edə bilərlər. Və müalicəsində bəzən dərmansız psixoterapevtik üsulların da faydası olur. Bəzən isə həm psixoterapiya yanaşı olaraq dərman müalicəsində də ehtiyac olur. Əksər hallarda müalicəyə yaxşı cavab verir normal düzgün şəkildə əməl edərlərsə, müalicə ilə tiklər düzələ bilir. Əlbəttə, tiklərin müalicəsində valideynlərin davranışları çox önəmlidir. Dediyimiz kimi, uşağı danlamaq, bu işə görə tənqid etmək olmaz. Çünki bu hərəkətləri uşaq bilərəkdən etmir. Qeyri-iradi, qeyri-ixtiyari hərəkətlərdir. Yəni, bunlar da bir digər xəstəliklər kimi bir xəstəlik əlamətidir və belə halları görərlərsə, bayaq saydım necə əlamətlər, həkimə müraciət etmələri məsləhətdir. Tik belə deyək, aradan qaldırılarsa, müəyyən vaxt sonra yenidən tik yarana bilərmi? Uşaq çağlarında əksər hallarda tiklər doğru psixoterapiya və bəzən dərman müalicəsi ilə tam müalicə oluna bilir. Tiklərin yenidən qayıtması da mümkün ola bilir, hər hansı bir stres faktoru olarsa, psixoloji gərginlikləri olarsa, yenidən təkrarlanması mümkündür. Ona görə bayaq söylədim, tik olan ailələrdə biz dərmanla yanaşı uşağın ailəsində müəyyən bir marifləndiririk ki, yəni uşağın özü stres faktorlarından uzaq durmalıdır. Yəni burada söhbət o deyir ki, tək uşağa qışqırmaq, uşağa şiddət göstərmək, ailədə ailə üzvlərinin digərlərində bir-birinə münasibəti çox önəmlidir. Deyək ki, ata ilə ananın münasibətindəki olan problemlər uşağın psixoloji vəziyyətinə təsir edə bilir. Enuriz haqqında da danışaq, doktor, sidik qaçırma haqqında. Sidik qaçırmanın səbəbi nə olur? Daha çox rast gəldiyiniz səbəbi nədir? Əgər bir uşaq 5 yaşdan yuxarısa və sidik qaçırması varsa, mütləq bir həkim tərəfindən müayinə olunmalıdır. Burada səbəblər müxtəlif ola bilər. Burada hormonal səbəblər ola bilər, sidik kisəsinin, böyrək sidik yollarının özünün problemi ola bilər, müəyyən nevroloji problemlər ola bilər, psixoloji faktorlar ola bilər. Dediyim ki, 5 yaşdan yuxarı bir uşaqda sidik qaçırması görsənirsə, mütləq həkim tərəfindən müayinə olunmalıdır. Burada araşdırılmalıdır bu uşağın günüzdə sidik qaçırması varmı, qəbizlik varmı, yanaşı bir orqanik xəstəliyi varmı. Bunlar hamısı araşdırılıb, problem tapılıb ona uyğun müalicə tədbirləri görülməlidir. Bayaq tiklərdə də bu sözü dedik, eyni sidik qaçırması olan ailələrdə də müxtəlif davranış terapiyaları tövsiyə edirik. Yəni, ailələrin bu işə görə uşaqları danlaması, tənqid etməsi yol verilməzdir ki, bu uşaqlarda sorular digər psixoloji problemlərə yol açıb gətirir. Və ən çox yayılmış səbəblərindən birisi də genetik faktorlardır. Yəni, ailədə
əksər halda valideynlərdə uşaq vaxtı sidik qaçırması olubsa, uşaqda da rast gəlmə ehtimalı çox böyükdür. Bəzi hallarda sidik qaçırma problemində müəyyən davranış terapiyaları, müəyyən tövsiyələr dərmansız belə işə yaraya bilir. Bunlar nədir? Axşam vaxtı suyun məhdudlaşdırılması, gündüz çox içib axşam vaxtı məhdudlaşdırılması və mümkün qədər yatmağa 2-3 saat qalmış ümumiyyətlə maye qəbulunu məhdud etmək. Digər tərəfdən hər axşam bir dəfə yuxudan saat yarım sonra uşağı bir dəfə ayıldıb ayaq yoluna aparmaq. Bəzən valideynlər uşağı gecələr tez-tez ayıldıb aparırlar. Əslində bu doğru deyil, əlavə yuxu problemləri yarada biləcək. Bir dəfə ayıltmaq kifayət edir və işə yarayan olur. Bunlar əksər halda enurezm problemində həll edici rol oynaya bilir, hətta dərmansız belə kömək edə bilir. Amma buna doğru şəkildə, ardıcıl şəkildə riayət edən ailələrdir. Əgər bunlara eləyərəkdən yenə də sidik qaçırma problemi davam edirsə, o zaman bunların dərmanlı müalicəsi və yaxud xüsusi alarmlar var ki, uşağın sidik ifrazına olan zaman alarm işə düşür və uşaq onu bilir, ayılır. Yəni, bu üsullarla bunun istənilən halda müalicəsi var. Bayaq söylədim ki, bu əksər halda genetik ola bilir, valideynlərə bağlı olubsa uşaqda da olur. Amma valideyində olub deyə onu yubatmaq olmaz. 5 yaşdan yuxarıca həkimə gedilməlidir. Doktor, niyə 5 yaş? 5 yaşa qədər nə üçün gözləmək lazımdır? Yəni, 5 yaşa qədər öz-özünə düzələ bilərmi bu problem? Bəli, düzəlmək ehtimalı var. Ona görə belə deyək, sidik hissiyatının bərpasını, sidik kanalının belə deyək, sidik hissiyatının daha doğrusu formalaşmasını gözləmək lazımdır. Yox, əgər 5 yaşından da yuxarı davam edirsə, ilk növbədə dediyimiz davranış terapiyaları tətbiq olunur. Effekt etməyən halda dərman müalicəsi ilə bu iş həll olunur. Doktor, bir izləyicimiz yazmışdı ki, mənim oğlumda gecə sidik qaçırma var idi, amma əsgərliyə getdi, əsgərliyə getməklə də öz-özünü düzəldi. Bu necə mümkün ola bilər ki? Bunu əsgərliyə qədər gözləmək özü də bir doğru bir yanaşma deyil. Biz də görmüşük elə pasiyentlər ki, uşaqda özü keçər deyiblər, yeniyetmə çağında 17-18 yaşında gətiriblər həkim yanına. Qətiyyən doğru bir yanaşma deyil və əsgərlikdə keçməsi və yaxud bunu əzən dedilər, evləndirəndən sonra düzələcək. Yəni, bunların heç bir əsası yoxdur açığı. Ona görə də yubatmaq doğru deyil, yanlış bir yanaşmadır. Doktor, nitq ləngiməsi haqqında da danışardıq. Nə nitq ləngiməsi sayılır uşaqlarda? Nitqin inkişafı uşaqdan belə başlayır. Deyək ki, bir yaşından uşaq tək-tək sözlər işlətməyə başlayır, get-gedə sözlərin sayını artırır və 2 yaşında uşaq sadə bir cümlə deyir, ata ver, ana gəldi, yəni, 2 sözdən ibarət sadə cümlələr deyir və get-gedə 3 yaşına doğru, 4 yaşına doğru cümlələrdə mürəkkəbləşdirir. Əgər ən gec uşaq 3 yaşında bir sadə cümlə deməzsə, bu nitq ləngiməsi sayılır. Nitq ləngiməsinin səbəbləri çox ola bilər. Deyək ki, ağız, dodaq olan anomaliyalar ola bilər və yaxud müxtəlif neyro inkişaf problemləri, autistik spektr problemləri ola bilər və yaxud genetik problemlər ola bilər. Bəzən müxtəlif çevrəsəl faktorlar, psixoloji faktorlar və son dönəmlər həyatımıza daxil olan elektronik cihazlar, telefonlar, planşetlər də buna səbəb ola bilir. Ümumiyyətlə, telefonlardan söz düşmüşkən, Amerika Pediatrik Assosiasiyanın tövsiyələrinə görə 3 yaşına qədər uşaqlara ekran baxmaq tövsiyə olunmur, qətiyyən baxmaq olmaz. İlk 2 yaş uşağın beynin ən sürətli inkişaf dövrüdür və bu dövrdə biz uşağa əgər aşırı ekran izlədiriksə, uşağın ətraf mühitlə tanışlığında bir problem yaratmış oluruq və bu onların nitq inkişafına, eləcə də digər beyin funksiyalarına, qavrama qabiliyyətinə mənfi təsir eləyir. Dediyim ki, bəzən yanımızdan uşaqlar gəlir, heç bir xəstəlik tapmırsan, problem tapmırsan müayinələrdə, baxırsan ki, sırf ekran izləməkdən uşağın nitqində ciddi ləngimələr var. Uşaqla sadəcə ünsiyyətdə olmayıb. Bəli, ünsiyyət problemi olub. Doktor, öz təcrübənizə görə uşaqlarda başqa ən sıx rast gəldiyiniz nevroloji problemlər adətən nələr olur?
Ümumiyyətcə, uşaq nevrologiyası 0-18 yaşlı uşaqlarda baş beyin, onurğa beyin, sinir əzələ xəstəlikləri haqqında bir tibb sahəsidir. Bu dövrdə biz ötən verilişlərdə də söyləmişdik, uşaqların nevroloji izlənməsi ilk yaşında çox önəmlidir ki, xəstəliklərini erkən vaxtında aşkar edib, erkən müdaxilə edək. Hətta xəstəlik əlaməti hiss edən nəsələr belə valideynlər uşaqlarının ilk ilində aylıq nevroloji müayinələrdən aparmağı tövsiyə olunandır. Digər tərəfdən uşaq nevrologiyasında çox rast gəlinən xəstəliklər epilepsiyalardır, müxtəlif qıcolmalardır, febril qıcolmadır, baş ağrıları, baş gicəllənmələr, serebral iflic, müxtəlif neyro inkişaf problemləri, sinir əzələ xəstəlikləri, yaddaş problemləri, yuxu problemləri çox rast gəlinən problemlərdir. Doktor, nə üçün uşağa bir uşaq nevroloqu müayinə etməlidir? Bəzən böyüklər düşünürlər ki, mənim özümün çox yaxşı bir nevroloqum var, uşaqda da bir nevroloji problem varsa, elə öz həkimimi aparım. Birincisi, uşaq nevrologiyasında müəyyən xəstəliklər var ki, onlar böyük nevrologiyasında rast gəlinmir. Belə. İkincisi, uşaqların erkən dövrdə inkişaf etaplarının izlənməsi. Deyək ki, hər ayın özünə uyğun müəyyən sinir inkişaf göstəriciləri olur. Bu, sırf uşaq nevroloji tərəfindən izlənir ki, uşaq bu ayda başının saxlaması, bu ayda iməkləməsi, fırlanması, dirəşməsi, ilk addım atması, ilk söz deməsi, reflekslər, patoloji reflekslər, normal reflekslər. Bunlar sırf uşaq nevroloji tərəfindən aylıq müayinələrdə dəyərləndirilir və bunların hansındasa bir problem görsənirsə, erkən müdaxilə oluna bilir. Yəni, pasiyent uşaqdırsa, mütləq bir uşaq nevroloqu müayinə etməlidir. Mütləq. Doktor, son olaraq mən istərdim, serebral uşaq iflici haqqında da danışaq. Hansı uşaqlarda bu problem yaranır? Ümumiyyətlə, bu sonradan mı yaranır, yoxsa uşaqlar bu problemlə dünyaya gəlirlər, bu ifliclə? Serebral iflic uşaq nevrologiyasında çox rast gəlinən və ağır problemlərdən biri sayılır. Bu problemin mərkəz sinir sistemi zədələnməsi ilə gedən bir problemdir ki, özünü müxtəlif hərəkət məhdudiyyəti ilə göstərir. Yaranması həm ana bətnində ola bilər, həm doğuşdan sonra ola bilər. Ana bətnində hamiləliyin normal keçməməsindən, müxtəlif xəstəliklərin olmasından, doğuş zamanı baş verə biləcək müxtəlif travmalardan, beyin infeksiyalarından, müxtəlif zədələyici faktorların təsirindən beyin mərkəz sinir sisteminin zədələnməsi özünü bir çox əlamətlərlə göstərir. Çox geniş əlamətləri var. Əsas əlamət uşaqlarda hərəkət məhdudluğudur və bunun yanında da digər şikayətlər ola bilir beynin zədələnmə dərəcəsindən asılı olaraq. Dediyim kimi, həm ana bətnində ola bilər, həm doğuşdan sonra ola bilər bu. Doktor, bəs müalicəsi nədən ibarətdir? Serebral iflicin müalicəsində ən vacib müalicə bunu erkən aşkarlayıb reabilitasiyaya başlamaqdır və yanaşı nevroloji şikayətlərinə görə də dərman müalicəsi də təyin oluna bilər. Deyək ki, yanaşı spastiklik varsa, qıcolma varsa və digər problemlər varsa ona bağlı biz müalicə veririk və yanaşı olaraq da reabilitasiya olunur. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Çox. Əziz tamaşaçılar, bizim qonağımız Baku City Hospitalın həkimi, uşaq nevroloqu Elşən Qarayev idi və bir elanı diqqətinizə çatdırmaq istəyirik. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiz. Həkimlə əlaqə saxlamaq üçün 050 742 22 33 nömrəsinə zəng etmək olar. Baku City Hospitalda uroloq-androloq Mir Hikmət Qiyasov tərəfindən icbari tibbi sığorta ilə böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Həkimlə əlaqə saxlamaq üçün 050 662 69 92 nömrəsinə zəng edə bilərsiniz. Gastroenteroloq-hepatoloq Türkan Alyarova Baku City Hospitalda qastritlər, refluks xəstəliyi, köp, həzimsizlik, mədə və 12 barmaq bağırsaq xoraları, virus hepatitləri, babasil düyünləri, qıcıqlanmış bağırsaq sindromu da daxil olmaqla bir sıra xəstəliklərin müalicəsi ilə məşğul olur. Həkimlə əlaqə saxlamaq üçün 055 242 15 42 nömrəsinə zəng etmək olar. Artıq verilişimiz sona çatır, geyimə görə isə Voma Butikə təşəkkür edirəm. Mən sizinlə sağollaşıram, efirimiz isə səhiyyə xəbərləri ilə davam edəcək.
Səhiyyə xəbərlərini izləyirsiniz. Studiyada Günel İbadovadır. Xəbərlərin sponsoru Baku City Hospitalın uroloq-androloqu Mirik Məhd Qiyasıbdır. Keçid edək xəbərlərimizə. Yer kürəsinin yeni mərhələsi başlayır. Artıq 3D, yəni holoqram həkimlər xəstələri müayinə edəcək. Həkimlərin xəstələri görə bilməyi üçün holoqram texnologiyası sınaqdan keçirilib. Texas xəstəxanasının pasiyentləri bu sınaqda iştirak edib. Hollandiyanın rəqəmsal texnologiya firması HoloConnect ilə xəstəxananın bir qrup işçisi pasiyentlərə həkimlərin holoqram şəklində uzaqdan görmə imkanı təklif etməyə başlayıb. HoloBox adlı texnologiya insanın 3D videosunu nümayiş etdirir və illik $1,900 xidmət haqqı ilə birlikdə $42,000 başa gəlir. Xəstə həkimin çox uzaqda olmasına baxmayaraq onun qutunun içində olduğunu hiss edir. Pasiyent otağa daxil olur, oturur və holoqram həkimlə danışmağa başlayır. Texas ştatının Lancaster şəhərindəki Crescent Regional Hospitalın xəstələri bu xidmətdən istifadə edə biləcək. Erkən nigahlarla bağlı hər hansı bir probleminiz varsa 961 qısa nömrəsinə zəng edə bilərsiniz. Ölkəmizdə isə boşanmalar kifayət qədər rekord həddə çatır. Səbəb isə nədir? Təbii ki, gənclərin psixikasının tamamilə ailə üçün formalaşmadan birlikdə evlənmələri. Erkən nigah halları ilə üzləşənlər. Ailə məcəlləsinin 10-cu maddəsində qadınlar üçün nigah dövrü 18 yaş təyin edilib. Yetkinlik yaşına çatmayan qızların məcburən nigaha daxil olma halı uşağa qarşı törədilən zorakılıqdır. Erkən nigah halları ilə üzləşdikdə dərhal 961 çağrı mərkəzi və ya baş prokurorluğun sosial şəbəkələrdəki hesablarına müraciət edilməlidir. Qeyd edək ki, bu ilin ilk 3 ayı ərzində Azərbaycanda 10.081 nigah, 5.124 boşanma qeydə alınıb. Meymun çiçəyinin yeni ştammı yayılır, adı Mpox. Ümid edirəm ki, bəşəriyyət üçün yeni bəla olmaz. Mpox virusunun yeni ştammı sürətlə yayılmağa davam edir. Virus Kongo Demokratik Respublikasının sərhədində narahatlığa səbəb olub. Səhiyyə rəsmilərin sözlərinə görə yeni ştamm insanlarda ölümlə nəticələnən ağır xəstəliklərə səbəb olur. Epidemiya cinsi əlaqə nəticəsində yayılır, lakin dəridən dəriyə yaxın təmas yolu ilə də ötürülə biləcəyinə dair sübutlar var. Mütəxəssislər deyir ki, yeni ştammın digər ölkə sərhədlərində yayılma ehtimalı yüksəkdir. Xəstəlik hava limanları vasitəsilə yayılır. Yoluxmuş şəxslər sərhədi rahat şəkildə keçə bilər, çünki nəzarət işləri aparılmır deyə əyalətin səhiyyə şöbəsinin əməkdaşı bildirib. Ümumdünya Səhiyyə Təşkilatının rəsmi məlumatına görə, Kongo Demokratik Respublikasında bu il təxminən 8000 hadisə, 384 ölüm qeydə alınıb. Onlardan yarısı 15 yaşdan kiçik uşaqlar olub. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib xəbərləri bizdən izləyin. Tibb xəbərləri üçün sağlamolun.az saytına da daxil olmağı unutmayın. Baku City Hospital baş sponsorumuzda özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın. Sponsor Baku City Hospital. Sponsor uzman ürək-damar cərrahı Arzu Vahidoğlu.